Karantin rejiminin qaydalarına əsasən vətəndaşın istisna hallarda evdən çıxmasına icazə verilir. Nazirlər Kabineti yanında operativ qərargahın mətbuat konferansında Baş İctimai Təhlükəsizlik İdarəsinin rəis müavini Əziz Bagişi bildirib ki, evdən çıxan vətəndaşların hərəkəti qısa bir zamanda elektron cihazlarla tənzimlənəcək. Vətəndaşlar evdən çıxmamışdan qabaq müəyyən bir nömrəyə SMS və ya zəng etməklə evdən çıxmalarının səbəblərini izah edəcəklər və onlara icazə veriləcəkdir. Həmin vətəndaşa şəhər ərazisində polis nəzarəti yaxınlaşdıqda vətəndaş şəxsiyyət vəsiqəsini təqdim etməlidir və həmin şəxsiyyət vəsiqəsinə əsasən polis nəzarətlərində olan planşetlər vasitəsilə həmin vətəndaşa icazə verilib-verilməməsi aydınlaşdırılacaqdır. Əgər vətəndaş Yasamal rayonunda deyək ki, bir marketə çıxmaq məqsədi ilə icazə almışdırsa və həmin vətəndaş Xətai rayon ərazisində, Səbai rayon ərazisində aşkarlanmışdırsa, bu artıq karantin rejimi tədbirlər qaydalarının pozulması kimi qiymətləndiriləcəkdir.